Salam əziz şagirdlər, hər vaxtınız xeyirli olsun. Mən Elnur müəllim, yenə sizlərlə bərabərəm. Bugün sizlərə mürəkkəb cümlə mövzusunda ikinci dərsin izahını təqdim edirəm. Tabesiz mürəkkəb cümlə haqqında danışacağıq. Məlumat üçün bildirim ki, izləməyənlər mütləq bizim birinci videomuza da baxsınlar ki, biz orada sadə və mürəkkəb cümlənin fərqini izah etmişdik. Bugün isə tabesiz mürəkkəb cümlə haqqında danışacağam. Növbəti videoda isə biz tabeli mürəkkəb cümlədən danışacağıq. Mövzumuz tabesiz mürəkkəb cümlə. İzah etməmişdən öncə bizə xahişimiz var ki, mütləq abunə olmayan yoldaşlarımız orada bir zınqrov işarəsini bir vursunlar, kanalımıza abunə olsunlar. Mütləq bu videonun rəy bölməsinə keçid edərək, bu video əgər sizlər üçün faydalıdırsa, mütləq rəy bölməsində qeyd edin. Həmçinin tam ödənişsiz WhatsApp qrupumuzdan faydalanmaq istəyən yoldaşlarımız bu videonu yenə də rəy bölməsində tam ödənişsiz WhatsApp qrupumuzun linkini yerləşdirəcəm. Həmin linka daxil olaraq bizim ödənişsiz qrupumuzdan faydalana bilərsiniz. Mövzumuz tabesiz mürəkkəb cümlə. Başladıq, uğurlu olsun. Demək yoldaşlar, biz ümumiyyətlə bilirik ki, ilk öncə deyim ki, tabesiz mürəkkəb cümlədə yoldaşlar, belə deyək də, baş olan cümlələr, yəni tabesiz mürəkkəb cümlə biz bilirik ki, bir neçə cümlə olur. Həmin cümlələr adından göründüyü kimi bir-birinə tabe deyil, tabesizlik əlaqəsi ilə bağlanır. Yəni o cümlələrdən birini işlədib, digərini işlətməyə bilərsən, aydındır. Çünki onlar bir-biri ilə, belə deyək də, məna cəhətdən, qrammatik cəhətdən bir-birinə tabe deyil. Yəni ki, belə deyək də, orada olan cümlələrin biri işlədib, digər rahat şəkildə işlətməyə bilərsən. Məsələn, deyə bilərəm ki, belə ilkin başlanğıcın belə sadə bir cümlə deyim. Məsələn, yağış yağdı, yer islandı. Tabesiz mürəkkəb cümlə təbii ki, heç yer islandığını demirəm, deyirəm ki, yağış yağdı. Bitti çıxdı getdi. Yəni ikinci heç mən tələb etmirəm. Çünki bunlar arasında tabesizlik əlaqəsi var. İlkin başlanğıcın bunu bilək. Gəlişlə, biz deyik ki, tabesiz mürəkkəb cümlənin məna əlaqələri var əzizlərim. Birincisi nədir? Birincisi yazırıq ki, zaman əlaqəli. Bir yazıram ki, zaman əlaqəli. Baxın, zaman əlaqəli tabesiz mürəkkəb cümlə. Baxın yoldaşlar, zaman əlaqəli tabesiz mürəkkəb cümlənin bir açar sözünü deyim sizlərə. Zaman əlaqəli tabesiz mürəkkəb cümlədə baş verən hadisələr eyni zamanda olur. Yəni bunun açar sözü belə yazar da, eyni zamanda. Elə yoldaşlar. Burada baş verən hadisələr eyni zamanda baş verir. Yəni bütün hadisələr bir neçə cümlə işlənirsə, bir neçə hadisə baş verirsə, onlar eyni zamanda baş verir. Və eyni zamanda baş verdiyi üçün də yoldaşlar diqqətli olun. Eyni zamanda baş verdiyi üçün də biz cümlələrin yerini dəyişə bilərik. Məsələn, belə deyim də, tutaq ki, məsələn yazıram ki, məsələn, nənə də qulluq eləyir. Baxın, nənə də, məsələn, nənə də danışır. Qısa bir cümlə yazım, danışır. Nənə də danışır, baba da. Baxın, baba da, nənə də danışır, baba da danışır. Danışır. Baxın, nənə də danışır, baba da danışır. Eyni zamanda. Mən bu cümlələrin yerini dəyişir, baba da danışır, nənə də danışır. Yəni, zaman əlaqəli tabesiz mürəkkəb cümlə yoldaşlar, baş verən hadisələr eyni zamanda baş verir. Məsələn, mən danışıram, şagirdlər dinləyir. Elə deyil, çevirirəm, şagirdlər dinləyir, mən danışıram. Yəni, mən danışmamı dayandırsam, şagirdlər dinləməni dayandıracaqlar. Elə deyil yoldaşlar, bax, eyni zamanda baş verir. Mən danışıram, şagirdlər dinləyir. Şagirdlər dinləyir, mən danışıram. Nənə də danışır, baba da danışır, eyni zamanda. Nənə də qulluq eləyir, baba da qulluq eləyir, eyni zamanda. Aydın olmuyor yoldaşlar. Və ya da saxlayaq ki, zaman əlaqəli tabesiz mürəkkəb cümlə təkcə feili xəbərini yox, eyni zamanda ismi xəbərini də olur. Məsələn, deyirəm ki, belə deyək də, Əlinin də mənə borcu var, məsələn, Rəsulun da mənə borcu var, eyni zamanda. Baxın, Əlinin də mənə borcu var, Rəsulun da mənə borcu var. Yerlərini dəyişim, Rəsulun da mənə borcu var, Əlinin də borcu var. Yazıram bura, yazıram ki, Əlinin də borcu var, Əlinin də borcu var. Baxın, Rəsulun da, Əlinin də borcu var, Rəsulun da borcu var. Eyni zamanda. Aydın olmuyor yoldaşlar. Zaman əlaqəli tabesiz mürəkkəb cümlə açar sözü oldu yoldaşlar, eyni zamanda baş verir. Burada baş verən hadisələrin yerini dəyişə bilirsən və eyni istiqamətdə, eyni zaman üzrə gedir. Dediyim kimi, nənə də qulluq eləyir, baba da qulluq eləyir. Nənə də danışır, baba da danışır. Müəllim dərs danışır, şagirdlər dinləyir. Aydın olmur? Mən danışmağımı dayandırsam, şagirdlər dinləməni dayandıracaqlar. Və bəzən sual düşür ki, ancaq feili xəbər olur, xeyr, ismi xəbəri də ola bilər. Deyirəm ki, Əlinin də mənə borcu var, Rəsulun da mənə borcu var. Eyni zamanda, aydın olmur? Bax, bu tabesiz mürəkkəb cümlədir. Gələk növbəti olur. Bir zaman əlaqə tabesiz mürəkkəb cümlə.
2 gəldik ən məşhur olan, 2 gəldik ardıcıllıq. 2 gəldik ardıcıllıq. Ardıcıllıq. Bax, yoldaşlar. Ardıcıllıq əlaqə tabisi mürəkkəb cümlə. Bunun əsas sözü nədir? Bir iş bitməlidir, növbəti iş başlamalıdır. Bax, diqqətli olun ha. Yazıram ki, belə yazır ki, bir iş bitməlidir, növbəti başlamalıdır. Yazıram ki, bir iş bitsin. Bax, bir iş bitsin, bir iş mütləq bitməlidir, növbəti başlamalıdır. Növbəti başlasın. Başlasın. Aydın mı? Bax, bir iş bitməlidir, növbəti iş başlamalıdır. Necə? Məsələn, sadə misal deyirəm. Deyirəm ki, məsələn, maşın dayandı, əli düşdü. Bax, sadə bir misal deyirəm. Yazıram ki, maşın dayandı, əli düşdü. Əli, məsələn, düşdü. Belə bir yoldaşlar, maşın dayanması, əli maşın gedə-gedə özü yerə atacaq. Baxın, bir iş bitir, növbəti iş başlar. Və burada ardıcıllıq əlaqəsi olduğu üçün əzizlər, diqqətli olun. Sən bunların yerini dəyişə bilməzsən. Mən gəlmərəm, əli düşdü, maşın dayandı. Birinci maşın dayanmalı, sonra əli düşməlidir, elə deyil. Yəni, mən bunların yerini dəyişəməm, amma zaman əlaqəsində biz bunların yerini dəyişə bilirik. Amma ardıcıllığı dəyişə bilmirsən. Ardıcıllığı mütləq bir iş bitməlidir, digəri başlamalıdır. Yazıram ki, qapı açıldı. Baxın. Qapı açıldı. Əli içəri keçdi. Qapı açıldı, əli içəri keçdi. Qapı açılması, əli içəri necə keçdi? Qapının içərisindən dəlib keçən deyil ki. Elə bir yoldaşlar. Bax, qapı açıldı, əli içəri keçdi. Aydın mı? Birinci qapı açılmalı, sonra əli içəri keçməlidir. Yəni, ardıcıllıqda birinci iş bitsin, ikinci iş başlasın. Aydın mı? Buna diqqətli oluruz ki, və ardıcıllıqda bir iş bitib, digəri başladığı üçün biz bunların yerini dəyişə bilmərik. Amma zamanda cümlələrin yerini dəyişə bilirdik. Bunu da diqqətli oluraq, saxlayacaq. Gəliş növbəti əzizlər, gəliş səbəb nəticə. Bayaqda saxlayırıq. Səbəb nəticədə də ardıcıllıq var. Amma biz ardıcıllıqdan onu necə fərqləndirəcək? Diqqət. Bir zaman, iki səbəb ardıcıllıq, gəldik 3. Səbəb nəticə. Yazıram 3. Səbəb nəticə. Baxın, səbəb, nəticə. Səbəb nəticələr. Baxın, səbəb nəticədə bir şeyə də saxlayayım ki, baş verən hadisələr kör-təbii olur. Yəni, insan iradəsindən asılı deyil. Diqqətli olur, ha? Kör-təbii olur. Yazıram ki, kör-təbii. Diqqətli olur, yoldaşlar. Baş verən hadisələr kör-təbii olur. Yəni, insan iradəsindən asılı deyil. Yəni, ardıcılıq var, səbəb nəticədə də ardıcılıq var. Amma mütləq baş verən hadisələri kör-təbiidir. İnsan iradəsindən asılı deyil. İkinci, baş verən hadisələr zəruri olmalıdır. Bax, diqqətli olur, ha? Zəruri olmalıdır. Eyni zamanda kör-təbii insan iradəsindən asılı olmayacaq. Gəlin, misal yazalım. Bax, yoldaşlar, birinci misal yazalım. Məsələn, yazıram ki, diqqətli olun. Yazıram ki, baxın, səs gəldi, qorxdum. İndi sual verir. Qorxmaq insanın iradəsindən asılıdır. Mən istəyirəm, heç qorxmayayım. Elə bir şey var mı? Yəni, qorxmaq insan iradəsindən asılı olmadığı üçün, buna mən nəniz məzdir? Bax, bu artıq səbəb nəticədir. Çünki səs gəldi, mən qorxdum. Yəni, burada qorxmağın, təbii ki, burada ardıcıllıq var. Səs gəldi, sonra qorxmuşam. Amma sən buna ardıcıllıq əlaqəsi tabesi mürəkkəb cümlə deyə bilməzsən. Çünki baş verən qorxmaq ifadəsi sənin iradəndən asılı deyil. Səs gəldi, qorxdum. İndi buna oxşar və ikinci ifadəni yazıram. Bax, yazıram ki, bu oldu nə? Bu oldu səbəb. Yazıram səbəb. Növbəti. Bax, yazıram ki, səs gəldi. Diqqətli ol, səs gəldi. Məsələn, çölə çıxdım. Bax, səs gəldi, çölə çıxdım. Bu artıq səbəb nəticə deyil, əzizlər. Çölə çıxmaq mənim iradəmdən asılıdır da. Diqqət, bunun açar məqamı buradadır. Səs gəldi, qorxdum. İradəmdən asılı deyil. Səs gəldi, çölə çıxdım. Bəli, çölə çıxmaq mənim iradəmdən asılıdır. Heç çölə çıxmaram. Deyirəm, kimdirsə özü gələcək içəri. Həyətdən səs gəlib, podyezddən səs gəlib, blokdan səs gəlib, üzr istəyirəm. Blokdan səs gəlib, çölə çıxmışam. Həyətdən səs gəlib, çölə çıxmışam. Elə deyil. Belə deyək ki, çölə çıxmaq ifadəsi mənim iradəmdən asılıdır. Çölə çıxmaram.
Səs gələr. Gözləyirəm ki, o səsi kimsə alsa artıq gələcək içəri. Elə deyil? Bu artıq, bunun biz diqqətli olun, ha. Bu artıq ardıcıllıqdır. Amma səs gəlir, qorxdum, bu artıq səbəb nəticədir. Yəni, diqqətli olun. Gör, baş verən hadisə insan iradəsindən asıldırsa, sən buna səbəb nəticə ardıcıllıqdır. İnsan iradəsindən asıl deyilsə, sən buna səbəb nəticə deyə bilərsən. Səs gəlir, qorxdum, nə olmur? Və yaxud da, məsələn, dedik ki, həm bu çox təbiidir. Bir də var, biz bayaq dedik ki, bir də var, nədir yoldaşlar? Bir də var burada zəruri olmalıdır. Görə zəruri adı nə yazı bilər? Tutaq ki, məsələn, yazıram ki, qab açdı, su dağıldı. Bax, su dağıldı. Bəli, bu zəruridir. Yəni, qab aşıqsa, su dağılmalıdır da, yoldaşlar. Püzdür, bu dağıldı, hə? Nə dağıldı su? Bu dağılmaq suyun iradəsindən asılıdır. Yəni, burada belə deyək, insan iradəsi asılı bir proses var da. Su istəsə dağılmaz. Belə bir şey var mı? Xeyr. Demək, suyun dağılmağı zəruridir. Qab açdı, su dağıldı. Biz orada iki məqam dedik. Bir, kör təbiilik, iki, zərurilik. Kör təbiilik nə oldu? Tutaq ki, məsələn, deyirəm ki, biz bayaq dedik ya, məsələn, səs gəldi, qorxdum. Bu kör təbiilik. Mənim iradəm asılı olmayan bir proses. Səs gəldi, uşaq oyandı. Mənim uşağın iradəsi asılı olmayan bir proses. Amma qab açdı, su dağıldı. Burada zərurilik var. Bu da səbəb nəticədir. Amma səbəb nəticənin hansı qismi? Diqqətli olur, bu da səbəbdir. Elə bir yoldaşlar. Çünki qab aşıbsa, su dağılmalıdır. Dağılma bu mübtədanın iradəsindən asılı deyil. Aydın olur, bax bu da səbəb nəticədir. Və yaxud deyirəm ki, yağış yağdı, yer islandı. Hə, nə edirsən? Hər hansı bir nəsə çəkəcəksən, yer islanmasın. Xeyr, yağış yağdı, yer islandı. Bu kör təbiidir. İnsan iradəsindən asılı deyil. Aydın oldu mu? Və yaxud belə cümlə yazıram. Baxın, yoldaşlar. Yazıram ki, hava qaraldı. Belə yazıldı. Yazıram ki, məsələn, işıq söndü. Baxın, işıq söndü. İşıq söndü. Hər tərəf qaranlıq oldu. Hər tərəf işıq söndü. Hər tərəf qaranlıq oldu. Qaranlıq oldu. Bu nədir yoldaşlar? İşıq söndü, hər tərəf qaranlıq oldu. Elə deyil yoldaşlar. Bu artıq zəruridir. Yəni, işıq söndürsə, mütləq qaranlıq olacaq. Elə deyil, işıq söndü, hər tərəf qaranlıq oldu. Bu nə oldu? Səbəb nəticə. Mütləq diqqətli olur. Bu səbəb S yazılır, səbəb nəticə. Bir də buna oxşu bir dənə cümlə yazılır. Bax, yazıram ki, işıq söndü, fənəri yandırdım. Fənəri, şam yandırdım deyildi, daha rahat olsun. Yazıram ki, işıq söndü, şam yandırdım. Baxın, şam yandırdım. Baxın, işıq söndü, şam yandırdım. Bu ifadə artıq bu ardıcıllıq da var. İşıq söndü, hər tərəf qaranlıq. Bu səbəb. Bu artıq oldu səbəb bilirsiniz. Bu səbəb. Elə deyil. Bunu üzrə yazaq nə? Səbəb. Amma işıq söndü, şam yandırdım. Bu artıq ardıcıllıqdır, yoldaşlar. Bu artıq ardıcıllıqdır. Niyə görə? Şamı yandırmağa məndən asılıdır. İşıq söndü, şamı yandırmaram. Elə deyil. Deyirəm, biraz oturaq, biraz da işıq yanacaq. Yəni, işıq söndü, şam yandırdı, bu ardıcıllıqdır. İşıq söndü, hər tərəf qaranlıq oldu, bu isə səbəb nəticədir. Yəqin ki, başa düşdük. Ən çox qarışdırılan prosesdir səbəb nəticənin ardıcıllıq. Səbəb nəticədə bir zərurilik var, kör təbiilik var. Ardıcıllıqda isə ikinci hadisə baş verməyə bilər. İşıq söndü, şamı yandırmaram. Elə deyil, qapı açıldı, içəri bir cavan oğlan daxil oldu. Qapı açıldı, içəri heç kim daxil oldu. Amma deyirəm, qapı açıldı, otaq soyudu. Diqqətli olur, ha. Qapı açıldı, otaq soyuyacaq, artıq bu səbəb nəticədir. Qapı açıldı, otaq soyudu. Səbəb nəticə. Qapı açıldı, içəri bir oğlan daxil oldu. Bu nə oldu yoldaşlar? Baxın, artıq oldu ardıcıllıq. Bax, buna da diqqətli olun. Demək, zamanı bildik, ardıcıllığı bildik, səbəb nəticəni bildik. Gəldik nə? Növbəti. Demək, bölüşdürmə. Gəldik bölüşdürmə. Demək, 4 bölüşdürmə. Bölüşdürmə. Baxın, bölüşdürmə əlaqəli tabesi mürəkkəb cümlə baş verən hadisələr bölüşdürülür. Ya iki işləm, diqqətli ol. Bölüşdürmədə iki işləm birinin mümkünlüyüdür.
Bəzən. İki işdən biri mümkün ola bilər. Ya da halçılar bölüşdürülə bilər. Məsələn, bəzən bölüşdürmədə bağlayıcılı oldu. Biz bu elə deyil. Yazalım ki, bağlayıcılı oldu. Bağlayıcılı oldu. Hansı bağlayıcılardır? Ya da ki, gah da ki, bağlayıcılı olur. Gəl görək. Hadisənin bölüşdürülməsi. Bax, hadisələr bölüşdürülə bilər. Yəni, iki işdən biri ola bilər. Diqqətli olun. Olsun iki işdən biri. Yazıram ki, ya, məsələn, ya da səni danlayacaq. Bax, ya da danlayacaq. Ya oxu, ya da danlayacaq. Baxın, yoldaşlar, bu artıq deyirəm ya oxu, ya danlayacaq. İki işdən biri olmalı. Elə deyil, ya oxumalısan, ya da səni danlamalıyım. Deməli bir cümlə yazır. Yazıram ki, ya gəl, ya da gətirəcəm. Səni gətirəcəm. Ya gəl, ya da gətirəcəm. Elə deyil, ya sən gəlməz, ya da mən səni məcbur gətirməliyim. İki işdən birinin mümkünlüyü. Görün necə? Bax, diqqətli oluruq ha. İki işdən birinin mümkünlüyü. Ya gəl, ya da səni gətirəcəm. Bölüşdürülür. Bəzən olur isə, hadisələr bölüşdürülür. Məsələn, bu iki işdən birinin mümkünlüyü. Ya gəlməlisən, ya bu baş verməlidir, ya da bu baş verməlidir. İki işdən biri baş verməlidir. Amma bəzən olur ki, iki işdən ikisi də baş verir və bölüşdürülür. Məsələn, yazıram ki, gah yağış yağır. Yazıram ki, gah yağış yağır. Gah da məsələn, gah yağış yağır. Gah da gün çıxır. Baxın, gün çıxır. Artıq bölüşdürüldü. Baş verən zaman o hadisələr bölüşdürülür. Yağış da yağır, gün də çıxır. Gah müəllim danışır, gah şagirdlər sual verilir. Aydın olurmu? Bax, bu da sənin üçün bölüşdürmə. Bağlayıcılı işlənir, diqqətli olacaq. Bağlayıcılı işlənir. Ya da ki, gah da ki, bunlardan istifadə olunur, diqqətli olacaq. Və bəzən iki işdən birinin mümkünlüyü ortaya çıxır, bəzən də hadisələr bölüşdürülür. Dediyim kimi, ya oxu, ya da mən səni danlayacam, ya oxuyacaqsan, ya səni döyəcəm. İki işdən birinin mümkündür. Biri bölüşdürə bilərsən ki, məsələn, gah yağış yağır, gah gün çıxır. Gah müəllim danışır, gah şagirdlər sual verir. Hadisələrin bölüşdürülməsi. Demək ki, biz zamana baxdıq, ardıcılığa baxdıq, səbəb nəticə, bölüşdürmə, gəliş növbəti, demək. Gəliş növbəti, qarşılaşdırma. Gəliş, 5-ci yazmışdım, 4-cü yazmışdım, 5. Gəldik yoldaşlar, qarşılaşdırma. Qarşılaşdırma. Baxın yoldaşlar, bəzən qarşılaşdırmada elə bilirlər ki, mütləq baş verən hadisələr bir-birinə qarşı qoyulmalıdır. Əslində elə bir şey yoxdur. Qarşıda qoyula bilər, müqayisə edilə bilər. Diqqətli ol, bəzən qarşı-qarşıya qoyula bilər, bəzən fərqləndirilə bilər, bəzən müqayisə edilə bilər. Yəni, qarşılaşdırmada ola bilər yoldaşlar. Sonra müqayisədə ola bilər. Müqayisədə ola bilər. Sonra fərqləndirmə də ola bilər. Fərqləndirmə. Məsələn, qarşılaşdırma da ola bilər, müqayisə də ola bilər, fərqləndirmə də ola bilər. Bəzən bunlarda, amma ancaq, lakin isə bağlayıcısında istifadə olunur. Fikirlər qarşı-qarşıya qoyulur. Gəl birinciyə baxaq. Görək hansı cümlədə fikirlər qarşı-qarşıya qoyulur. Məsələn, bunu verək burada qalsın. Yəni, qarşılaşdırma, müqayisə, yəqin ki, gördüyünüzdə bu nədir? Demək, qarşılaşdırma, müqayisə. Məsələn, gəlin qarşılaşdırma. Deyirəm ki, belə işlə, nə yazaq? Deyirəm ki, mən çox dediyim, yazıram ki, çox dediyim, az oxudum. Az oxudum. Artıq bir-birinə qarşıdır. Mən çox dediyim, sən az oxuyursan. Elə deyil. Və yaxud da, məsələn, yazıram ki, Əli yaxşı adamdır. Əli yaxşı adamdır. Sənsə, baxın, sənsə, isən, bu diqqətli olur, sənsə pis. Artıq birbirine qarşıdır da. Əli yaxşı adam, sənsə pis. Atam çox yaxşı adamdır, sən pis adamsın. Aydın olur. Bir-birine qarşılıqlı ifadələrdir. Amma ancaq, lakin, halbuki, isə, bax, isə gör haradadır, isə və s. Bir-birine qarşılıqlı. Bəzən fərqləndirilə bilər.
Bəzən müqayisə olma bilər. Fərqləndirilmə. Məsələn, yazıram ki, Əli, məsələn, Əli maşın xoşlayır. Əli maşın xoşlayır. Fərqləndirmə, müqayisə. Əli maşın xoşlayır, sənsə at. Elə deyil. Əli maşın xoşlayır, sənsə at. Bu qarşı-qarşıya qoyulan fikir deyil ha. Artıq fərqləndirirəm də. Əli maşın xoşlayır, sənsə at xoşlayırsan. Yəni bu da bir, o demək deyil, mütləq qarşı-qarşıya qoyulmadır. Müqayisə də olma bilər, fərqləndirirlər, dedilər. Əli maşın xoşlayır, sənsə at xoşlayırsan. Bu da qarşılaşdırmadır. Aydın olma? Və yaxud da, məsələn, deyirəm ki, Əli mavi rəngi xoşlayır, sən isə qırmızı rəngi xoşlayırsan. Bu da qarşılaşdırmadır, aydın olma? Baxmalı biz diqqətli olmalıyıq. Bu belə və nəhayət növbəti sonuncu gəldi. Aydınlaşdırma. Aydınlaşdırma. Baxın, arkadaşlar, aydınlaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədə baş verən hadisə aydınlaşdırır. Burada həm qoşa nöqtədən istifadə olunur, diqqətli olun ha. Həm qoşa nöqtədən istifadə olunur, həm də nöqtəli vergüldən istifadə olunur. Nə zaman qoşa nöqtədir, nə zaman nöqtəli vergüldür? Məsələn, yazıram ki, belə deyək də, Əli yorğun idi. Baxın, Əli yorğun idi. Nə aydınlaşdıram? Niyə görə yorğun idi? Çox işləmişdi. Bax, Əli yorğun idi, çox işləmişdi. Burada artıq qoşa nöqtədən istifadə edirsən. Əgər aydınlaşdırdığın cümlədən sonra bir cümlə gəlirsə, qoşa nöqtədən istifadə edirsən. Əli yorğun idi, çox işləmişdi. Aydın olur? Bax, bir cümlədən istifadə edirsən. Əgər aydınlaşdırdığın cümlədən sonra bir neçə cümlə gəlirsə, artıq sən nöqtəli vergüldən istifadə edəcəksən. Məsələn, buna da deyək. Məsələn, yazıram ki, qızğın iş gedir. Bax, qızğın iş gedir. Nöqtəli vergül kimi ət doğrayır. Kimi ət doğrayır, kimi odun yayır. Baxın, odun yayır. Artıq iki cümlə baş verdiyi üçün artıq mən burada nöqtəli vergülə istifadə etdim. Aydın olma. Bax, bu da sənin aydınlaşma əlaqəli tabesi mürəkkəb cümlə. Bəzən, məsələn, bu cümlənin yeri dəyişə bilər. Məsələn, çox işləmişdi, Əli yorğun idi. Bu da artıq aydınlaşdırmadır. Yəni, sadəcə olaraq bəzən abituriyentlərə daha çox bu əlaqələrdən düşmür. Yəni, tabesi mürəkkəb cümlə əlaqələrindən düşmür. Növlərindən düşmür, amma miqdar sertifikasiya mütləq bu tipli solda sizin qabağına çıxacaq. Eyni zamanda abituriyentlərin baxmaqda tövsiyə olunur. Zaman da ən çox da düşə bilər. Zaman, ardıcıllıq, səbəb nəticə. Bunların üçü mütləq sizin qarşınıza çıxa bilər. Belə dəyərli yoldaşlar, diqqətinizə görə təşəkkür edirəm. Növbəti videoda isə tabeli mürəkkəb cümlə haqqında olacaq. Görüşərik. Minnətdarım.